Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Azad Azərbaycan televiziyasında günün əsas xəbər buraxılışını təqdim edirik. Azərbaycan Qızılay Para Cəmiyyətinin Qarabağda yaşayan erməni əsilli şəxslərin ehtiyaclarını qarşılamaq üçün apardığı humanitar yardım karvanı hələ də Ağdam Xankəndi yolundadır. İçərisində 40 ton un olan 2 tır dünəndən Rusiya sümməramlarının postu qarşısında gözləyir. Qızılay Para Cəmiyyətinin nümayəndələri gətirdikləri yükün keyfiyyət sertifikatını Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sümməramlarına təqdim edib. Azərbaycan Qızılay Para Cəmiyyətinin sədri Novruz Aslan bildirib ki, razılıq əldə ediləndən sonra humanitar yük erməni əsilli sakinlərə ötürüləcək. Müvafiq danışıqlar gedir. Texniki məsələləri həll edəndən sonra biz bu yardımları həyata keçirəcəyik. Vəziyyətdən asılı olaraq, danışıqlardan asılı olaraq, çünki bir çox mexanizmlər mövcuddur ki, biz onların icrasına yönəldə bilərik. Və mən inanıram ki, bu mexanizmlər tapılacaq, sülh maralı qüvvələrlə mütəmadi olaraq danışıqlar gedir. O cümlədən bizim tərəfdaşlarımız da bizim bu prosesləri izləyirlər. Lazım olan halda onlar da bu prosesə qoşula bilərlər. Və mən inanıram ki, nəhayət ki, bu məsələ öz həllini tapacaqdır. Qızılay Para Cəmiyyətinin imkanları o qədər də az deyil. Yəni, biz bu iki maşını göndərməklə əsas məqsədimiz ondan ibarət olub ki, yəni, bir aprobasiya keçirdik, görək vəziyyət nətərdir. Yəni, görək ki, burada hansı bir hadisələr baş verə bilər. Hələ ki, işlər biz bildiyimizə görə pis gedmir. İndi əgər müsbət nəticə olsa, ehtiyac olsa, qiymətləndirmə keçirsə, hansısa insanların hansısa bir ərzaqa və yaxud digər ləvazimatlara tələbləri olsa, Azərbaycan Qızılay Para Cəmiyyəti bunu da etmək hazırdır. Biz sabah da yenə də yardım göndərə bilərik, bir sürü gün də göndərə bilərik. Hər şey kommunikasiyadan asılıdır, hər şey ünsiyyətdən asılıdır. Hər iki tərəfdən müvafiq danışıqlar gedməlidir və bu danışıqlar nəticəsində, yəni ki, ehtiyaclar müəyyənləşdirilməlidir. Prosesin gedişatını izləyən media nümayəndələri arasında əməkdaşımız Əhməd Məmmədov da var. İndi ən son məlumatları birbaşa bağlantıda ondan öyrənməyə çalışacağıq. Əhməd, salam, axşamınız xeyir. Hər hansı bir yeni xəbər varmı? Buyurun, ətraflı sizdən eşidək. Salam, hər vaxtınız xeyir olsun Səmaya. Bəli, artıq ikinci sutkadır ki, biz Bakıdan Ağdam-Xankəndi istiqamətinə yola düşən və artıq Ağdam-Xankəndi yoluna çatan bu iki tırın inşallah keçəcəyi günü gözləyirik. Yəni, Xankəndi istiqamətinə keçəcəyi günü gözləyirik. Səhər saatlarından etibarən məhz Ağdam-Xankəndi yolu istiqamətində bir çox hadisələrdə cərəyan elədi. İstəyirəm, elə ətraflı məlumat verim bu hadisələr haqqında. Belə ki, burada çadırlar quruldu. İlk olaraq Azərbaycan Qızılay Para Cəmiyyətinin nümayəndələri humanitar yüklərimiz həmin hissəyə çatana qədər Ağdam-Xankəndi yolunda qalmaqda hər biri israrlıdırlar. Çünki bizim niyyətimiz safdır. Qarabağda yaşayan erməni əsilli sakinlərə məhz bu humanitar yükü çatdırmaq istəyirik. Digər bir məqam isə ondan ibarət idi ki, müxtəlif sosial şəbəkələrdə, Telegram səhifələrində məlumatlar paylaşılırdı ki, Azərbaycanın göndərdiyi un sanki vaxtı ötüb, keyfiyyətsizdir. Bununla bağlı da müəyyən açıqlamalar oldu və həmin unun keyfiyyət sertifikatı qarşı tərəfə təqdim olundu rus dilində və bu unun 28 avqust tarixində istehsal olunduğu üzə çıxdı, bəlli oldu. Bu da həmin məlumatların arasındaydı. Təbii ki, indi bugünə qədər hələ bir nəticə əldə olunmayıb. Son açıqlamanı az öncə Azərbaycan Qızılay Para Cəmiyyətinin prezidenti Novruz Aslan verdi və o bildirdi ki, hələ ki danışıqlar mərhələsindədir. Məsələ Rusiya sülhməramlılarla bu məsələ danışılır və nəticə əldə olunduqdan sonra məhz bu tırlar Xankəndi istiqamətinə yola salınacaq və humanitar yardımımız ünvana çatmış olacaq. Digər bir məqamı da vurguladılar ki, təbii ki, Ermənistan bilirsiniz ki, humanitar şou böhranı üzərində
Müxtəlif məlumatlar tirajlayır həm sosial şəbəkələrdə, həm rəsmi öz səhifələrində. Əgər belə bir sual yaranır, təbii ki, humanitar böhran varsa, niyə görə siz Ağdam Xankəndi yoluyla sizə təklif olunan bu humanitar yükü qəbul eləmirsiniz? Bu da təbii ki, haqlı bir sualdır və cavabı da aydındır ki, bu Ermənistanın düzənlədiyi növbəti bir humanitar şov böhranıdır. Bunun da arxasında təbii ki xarici qüvvələrin dayandığını da biz aydın şəkildə başa düşürük. Biz isə Ağdam-Xankəndi yolunda gecə saatlarında müşahidələri də davam etdirəcəyik. Səhərə qədər bu müşahidələr davam edir. Həm Qızılaypara cəmiyyətinin könüllüləri buradadılar, onların nümayəndələri buradadılar. Hər an məndən arxada gördüyünüz ərazidə Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi ərazilərimizdə postları var və həmin əraziden cavab gələnə qədər, son məlumat olana qədər həmin məlumatları da çatdıracağıq. Çünki ara sıra belə bir hadisələr də cərəyan eləyir ki, bu ərazidə sülh məramlılarla Qızılaypara cəmiyyətinin nümayəndələri arasında müəyyən ünsiyyət yaranır və onlar müxtəlif suallar verirlər. Elə bu prosesləri izləmək üçün hər birimiz də buradayıq. Təbii ki, mənim hal-hazırda bu saat deyəcəyim, çatdıracağım informasiyalar bu qədər. Daha ətraflı məlumatları isə elə gecə boyu da müşahidə eləyəcəyik və növbəti efirlərdə çatdırmağa çalışacağıq. Təşəkkür edirik Əhməd ətraflı məlumat üçün. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Əhməd Məmmədov idi. Bir qrup erməni Ağdam-Xankəndi yolunda sülh məramlıların avtomobilinə hücum edib. Bunu əks etdirən görüntülər sosial şəbəkələrdə yayılıb. Onlar Rusiya sülh məramlı kontingentinin avtomobilində azərbaycanlı olduğunu iddia ediblər. Lakin erməni bloger Mika Badalyan bildirib ki, özünü tutan şəxs Rus sülh məramlarının mətbuat xidmətinin fotoqrafıdır. Fransadan Xankəndiyə göndərilən və bu səhər Ermənistanın paytaxtı İrəvandan yola düşən dırnaqarası humanitar yardım Laçın sərhəd buraxılış məntəqəsi yaxınlığına çatıb. Ermənistan mətbuatında yayılan xəbərlərə görə bugündən Kornitzorda humanitar yardım məntəqəsi fəaliyyətə başlayıb. Yük karvanını müşayiət edən Paris meri An İdalqo və nümayəndə heyəti Ermənistan rəsmiləri Xankəndidəki qondarma qurumunun üzvləri ilə görüşüb. Ətraflı sujetdə. Rəsmi Paris Nigerdə Afrikada əzilən burnunu hələ də Ermənistan vasitəsilə Cənubi Qafqaza soxmağa çalışır. 30 il üstü örtülü, son 3 ildə isə Ermənistana və separatçılara açıq-aşkar dəstək göstərən Fransa, gah Azərbaycan-Ermənistan sülh danışıqları prosesinə müxtəlif yollarla müdaxilə etməyə çalışır, gah Milli Assambleyasında anti-Azərbaycan qətnamələr qəbul edir, gah da rəsmilərini İravana dırnaqarası erməni soyqırma abidəsi qarşısında timsah gözyaşları axıtmağa göndərir. Fransanın son sərgüzəşlərinə gəldikdə, Makron hakimiyyəti BMT Təhlükəsizlik Şurasındakı mövqeyindən istifadə edərək, Ermənistanla və Xankəndidəki separatçılarla birgə Qarabağın erməni sakinlərinin humanitar fəlakəti adıyla bəsit məzmunlu şounu siyasiləşdirməyə, Azərbaycan əleyhinə qərəzli qətnamənin qəbuluna çalışır. Rəsmi Paris hazırda qlobal müstəvidə gedən müharibə fonunda Cənubi Qafqazda maraqlarını möhkəmləndirmək niyyətini güdür. Hazırda isə biz görürük ki, Ermənistan və Fransa ciddi şəkildə yeni təhlükəsizlik şurasında müzakirələrin keçirilməsini istəyir və eyni zamanda bu humanitar yükləri göndərməklə həm də Fransa öz iştirakını bölgədə inkişaf elətdirir. BMT Təhlükəsizlik Şurasının Laçın yolundakı vəziyyətə dair son iki iclasının uğursuzluqla nəticələndiyini görən Fransa indi də yeni həmlə edərək Laçın yolu vasitəsilə Xankəndiyə yük göndərir. Həm də qatı ermənipərəst mövqeyi ilə tanınan Paris meri An İdalqonun müşayiəti ilə. Paris meri Ermənistan rəhbərliyi ilə sıx əlaqədədir. Ən yaxın adamı müavini isə Fransada erməni təşkilatlarının koordinasiya şurasının rəhbəri Jean-Marc Aratarunyanın qızı Anuş Tarunyandır. Bundan başqa Paris merinin Ermənistan rəhbərliyi ilə sıx əlaqədə olmasının sübutları da mövcuddur. Belə ki, 2015-2018-ci illərdə Paris meri An İdalqo Ermənistanın o vaxtki prezidenti Serj Sarkisyanla 4 dəfə görüşüb. Bu aspektdən də indi Parisə daxil olmaqla Fransanın bir sıra regionlarının rəsmi Bakının razılığı olmadan belə bir təşəbbüslə çıxış etməsi, həm də bunu Ağdam-Xankəndi yolu ilə deyil, Laçın yolu ilə həyata keçirməyə çalışması açıq-aşkar təxribat cəhdidir. Yaxşı olardı ki, Parisin meri çirkab və üfunət içində olan Parisin küçələrinin
təmizlənilməsi işinə diqqətini ayırsın və regiondan çox uzaqda Qafqazdakı proseslərə müdaxilə etməsin. Ağdam-Xankəndi marşrutu üzrə Azərbaycan Qızıl Apara Cəmiyyətinin humanitar yüklər göndərməsi də nümayiş etdirir ki, Azərbaycan burada haqlı və ədalətli mövqedən çıxış eləyir. Parisin və İravanın humanitar yük göndərməsi tamamilə qəbul olunmazdır. Ekspertlər hesab edir ki, Ermənistanın və Fransanın, eləcə də Qarabağdakı separatçıların erməni sakinlərimizin hüquq və təhlükəsizliyi üzərindən etdiyi manipulyasiya, onların Qarabağın erməni sakinləri adından Azərbaycan Qızıl Aypara Cəmiyyətinin göndərdiyi humanitar yükdən, eləcə də logistik baxımdan daha əlverişli olan Ağdam-Xankəndi yolundan imtina etməsi onu göstərir ki, nə Ermənistan hərbi siyasi rəhbərliyinə, nə də onun havadarlarına Qarabağdakı erməni sakinlərin gələcək taleyi zərrə qədər də maraqlıdır. Baş verənlər fonunda Fransa Prezidenti Emmanuel Macronun Prezident İlham Əliyevə zəng etməsi də təsadüfi deyil. Telefon danışığı zamanı Macronun qaldırdığı məsələlər Prezident İlham Əliyev tərəfindən yetərincə cavablandırılıb və Azərbaycanın mövqeyi tam ifadə olunub. O ki qaldı, Fransa Prezidentinin Azərbaycan və Ermənistan arasında normallaşma prosesinə dırnaqarası töhfə vermək niyyətinə, Qarabağ Ermənistanın ürəyidir kimi yöndəmsiz bir bəyanat verərək açıq şəkildə birtərəfli mövqeyi nümayiş etdirən Prezident Macronun simasında bu ölkənin rəsmilərinin qərəzli, təhqiramiz açıqlamaları, beynəlxalq ictimaiyyəti çaşdırmaq cəhdləri nəzərə alınarsa, Macronun bu açıqlaması olduqca gülünc səslənir. Pərvin Muradzadə, ATV Xəbər. Rusiya Xarici İşlər Nazirliyinin brifinglərində erməni təxribatçı jurnalistlərin necə deyərlər ara qarışdıran sualları artıq ənəniyə çevrilib. Bugünkü brifingdə istisna olmayıb. Erməni təxribatçı jurnalist Rusiya Xarici İşlər Nazirliyinin mətbuat katibi Maria Zaxarovanı Azərbaycana qarşı bəyanat səsləndirməyə vadar etməyə çalışsa da səyləri boşa çıxıb. Laçın yolunda yaranmış vəziyyətə görə məsuliyyəti Ermənistan rəhbərliyi daşıyır. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova erməni jurnalistinin Azərbaycan bayrağını təhqir etmiş erməni futbolçuların Laçın sərhəd buraxılış məntəqəsində saxlanılmasında Rusiya sülh məramlılarını günahlandırmasına belə reaksiya verib. Məsuliyyəti Rusiya sülh məramlı kontingentinin üzərinə qoymağı yersiz, düzgün olmayan və haqsız hesab edirik. İrəvan və Ermənistan hakimiyyətinin Qarabağın Azərbaycana məxsusluğunu tanımasından sonra yaranan yeni şəraitdə Rusiya sümeramlı kontingentinin vəzifəsi Azərbaycana Qarabağ ermənilərinin bütün hüquq və təhlükəsizliyini təmin etməyə, o cümlədən Bakı ilə Xankəndi arasında birbaşa diyaloğun qurulmasına bütün mümkün yardımı etməkdən ibarətdir. Erməni jurnalistin Rusiya tərəfi Xankəndiyə Azərbaycan ərazisində rəsmi Bakı ilə danışıqlar aparmağı təklif edir. Qarabağ ermənilərinin təhlükəsizliyinə kim təminat verir sualını isə Zaxarova belə cavab verib. Очень простой ответ. Если о чём-то договорились, тем более Bu sualın cavabı çox sadədir. Əgər nə barədəsə razılaşma olubsa, üstəlik imzalar atılıbsa, üstəlik yüksək səviyyədə bu imzalar atılıbsa, bunu reallaşdırmaq lazımdır. Üçüncü tərəfləri, artıq üçüncü deyil, 5-ci, 10-cu tərəfləri cəlb etməklə yeni konstruksiyalar fikirləşmək lazım deyil. Razılaşmalar var, onları icra etmək lazımdır. Bu elə zəmanət deməkdir. Maria Zaxarova Fransanın Bakı ilə İrəvan arasında münasibətləri normallaşdırmaq üçün vasitəçilik səylərindən də danışıb. Qeyd edib ki, rəsmi Paris hər iki tərəfin mövqeyini nəzərə almalıdır. Bunlarsız vəziyyətin nizamlanmasında hər hansı irəliləyişə ümid etməyə dəyməz. Nigar Əhmədova, Sənan Bəhrəmli, ATV Xəbər. Bir qrup xarici qeyri-hökumət təşkilatı beynəlxalq ictimaiyyəti Ermənistanın hərbi təcavüzü nəticəsində itkin düşmüş azərbaycanlıların tapılması üçün səyləri artırmağa çağırıb. Bəyanatda 1-ci və 2-ci Qarabağ müharibəsi zamanı itkin düşən şəxslərlə bağlı məlumat verilib, qeyd edilir ki, yaranmış vəziyyət itkin düşmüş şəxslər probleminin həlli və onların ailələrinə yardımın göstərilməsi üçün beynəlxalq səylərə təcili ehtiyac olduğunu nümayiş etdirir. Bəyanatda vurğulanır ki, beynəlxalq humanitar hüququn tələblərinə görə münaqişə tərəfləri itkin düşmüş şəxsləri axtarmağa və onların sayını müəyyənləşdirməyə borcludur. Bura həm münaqişə zamanı əlaqə kəsilmiş döyüşçülər, həm də ailələrindən ayrılmış mülki şəxslər daxildir. Ermənistan itkin düşmüş şəxslərin şəxsiyyətini müəyyənləşdirməkdən və ailələrinə məlumat verməkdən yayınır və israrla bundan imtina edir. Ermənistan 30 ildir itkin düşənlərin taleyinin müəyyən edilməsi məsələsindən yayınır. Biz beynəlxalq təşkilatlardan tələb edirik ki, Ermənistanı itkin düşmüş şəxslərlə bağlı məlumatları təcili açıqlamağa, kütləvi məzarlıqların yerlərini təqdim etməyə çağırsın.
Ermənistanın hərbi təcavüzü nəticəsində 4000-ə qədər Azərbaycanlı itkin düşüb. Azərbaycanın bütün beynəlxalq təşkilatlara müraciət etməsinə baxmayaraq, Ermənistana bu məsələ ilə bağlı gözün üstə qaşın var deyən yoxdur. Bu məsələdə birbaşa məsuliyyətsə Beynəlxalq Qırmızı Xaç Komitəsinin fəaliyyətsizliyi bəs deyilmiş kimi bir tərəfli mövqe nümayiş etdirir. Beynəlxalq İtkinlər günündə bu barədə danışacağıq. Ombudsmanın 1-ci Qarabağ müharibəsi dövründə itkin düşmüş azərbaycanlılarla bağlı hesabatında girov götürülən azərbaycanlılara münasibətdə qan donduran faktlar əks olunub. Hesabatda qeyd edilir ki, azad olunan ərazilərdə aşkar olunmuş kütləvi məzarlıqlardan 500-ə yaxın insan qalığı tapılıb. Fərux kəndi yaxınlığında tapılan insan qalıqlarının ekspertizası nəticəsində məlum olub ki, Ermənistan tərəfinin iddialarının əksinə olaraq insanlar heç bir qəbrüstü abidə və ya tanınma lövhəsi olmadan dəfn edilib. Digər tərəfdən Qarabağ müharibəsində itkin düşmüş şəxslərdən 54 nəfəri Ermənistan tərəfindən saxlanıldıqları vaxt sağ ikən, onlarla müxtəlif vaxtlarda Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələri görüş keçirib. Sonradan onlardan 17-sinin meydi təhvil verilib, 33-ünün ölümü barədə məlumat verilsə də meydləri qaytarılmayıb. 4-ü barədə isə ümumiyyətlə heç bir məlumat almaq mümkün olmayıb. Ermənistan hakimiyyəti nə Azərbaycan qarşısında, nə beynəlxalq ictimaiyyət qarşısında bununla bağlı heç bir hesabat vermir və məsuliyyətdən boyun qaçırır. Aydın məsələdir ki, əgər belə bir etiraf olarsa, bu bir baş olaraq məhkəmə predmetidir və buna görə Ermənistanın o vaxtki siyasi və hərbi rəhbərliyi hərbi tribunala cəlb oluna bilər. Bu kimi mövzularda məsul sayılan elə ölkəmizə gəlişinin başlıca səbəblərindən biri də itkin düşmüş soydaşlarımız olan Beynəlxalq Qırmızı Xaç Komitəsi nə hikmətsə fəaliyyətsizliyi ilə diqqət cəlb edir. Ermənistana gəlincə özünə əl qatıb, gah separatçıların alətinə çevrilib sərhəddən qaçaq mal keçirtməyə cəhd edir, gah da illərlə axtarışda olan qatilin ədalətdən yayınmasına yardım edir. Qarabağda separatçıların nazını canla başla çəkən komitə, Edilli kəndində, Ağdamda, Şuşada aşkarlanan kütləvi qəbirsanlıqlarda bastırılan insanların taleyinə münasibət belə bildirmək istəmir. Beynəlxalq Qırmızı Xaç Cəmiyyətinin Ermənistan tərəfdən Azərbaycan əleyhinə bəzi hallarda siyasi bəyanatlarını eşidirik. Halbuki bu təşkilat siyasətə qarışmamalıdır. Əgər bunu edirsə, bu birbaşa olaraq humanitar sözünü kontekstdən çıxarır, olur hansısa bir dövlətin maraqlarının girovuna çevrilir. Əgər yox, humanitar məqsədləri qarşısına məqsəd qoyubsa, buyursunlar əməli fəaliyyətlərini görək. Çünki itkin düşmüş şəxslər, onların ailələri, yaxınları bugünə qədər istirab içində yaşayır. Neytrallıq və qərəzsizlik prinsiplərinə əsaslanan humanitar təşkilat sayılan Beynəlxalq Qırmızı Xaç Komitəsinin humanitar missiyası isə belə görünür ki, hələ Ermənistan üçün aktivdir. Ekspertlər deyir ki, Ermənistanın manipulyasiya girovuna çevrilən təşkilatın itkin düşmüş azərbaycanlılarla bağlı fəaliyyətsizliyi onun gələcək fəaliyyətinə də kölgə salır. Mələk İnqilablı, ATV Xəbər. Ötən əsrin 80-ci illərinin sonunda indiki Ermənistan ərazisində yaşayan qərbi azərbaycanlı soydaşlarımız arasında da itkin düşənlər var. Onların taleyindən hələ də bir xəbər yoxdur. İtkinlik çox bir şeydir. Amma olanda bilirsən ki, məsələn, bu ölübdür, burada bu torpağın altında yatır. Heç olmasa ildə bir dəfə baş çəkirsən, ona bir Quran oxudursan. Ancaq iti olanda ki, adam yanır, bunu necə eləsin? Ölü kimi, diri kimi? 1988-ci ildə Ermənistanın Spitak şəhərində baş verən zəlzələdə itkin düşənlər arasında Fərhad Qəmbərovun dostu, həmkəndlisi Şərif Mustafayev də olub. Sonradan xəbər gəldi ki, bu bir bacı yaralı olubdur, bunu götürüb hərbiçilər azad edib oradan. Bunu haradan tapa bilərsən? Ermənilərin gedib xəstəxanasında axtara bilmək olmaz. Onsuz onu aparmış da olsaydılar da, yaralı olardı, onu ermənilər heç vaxt müalicə eləməzdilər. Gəlgin ki, orada öldürlədi, hara dəfn elədilər, ya hara atdılar, bilinmir. Fərhad Qəmbərov deyir ki, zəlzələdən sonra 20-yə yaxın soydaşımızın cəsədi tapılsa da dostundan xəbər çıxmayıb. O gün bugündür, hələ də yol gözləyir yaxınları. Üç oğlu var, qızı var, olanları çox axtardılar. Heç bir onun sağ qalması, ölməsi haqqında məlumat daxil olub. Onun nəvəsinin biri də axırıncı 44 günlük müharibədə şəhid oldu. Təəssüf ki, Ermənistan bütün dövrlərdə itkin düşən azərbaycanlıların taleyinə biganə yanaşıb. Beynəlxalq sənədlərdə, eyni zamanda insan hüquqlarına dair bəyannamədə, konvensiyalarda itkin düşənlərin hüquqları qorunur. Lakin təəssüf ki,
Ermənistan dövləti bütün bunların hamısını görməzlikdən gəlir və həmin insanların taliyi haqqında heç bir məlumat vermək istəmir. İtkin düşən Azərbaycan vətəndaşlarının taliyinə aydınlıq gətirilməsi məsələsini Ermənistan dövləti tərəfindən tələb edirik. Ancaq Ermənistan hər vəclə Azərbaycanın bu tələblərindən müxtəlif bəhanələrlə boyun qaçırır. Ülker Əliyeva, Ələkbər Baxşıyev, Səmaya Quliyeva, ATV Xəbər. Ölkə ərazisində davam edən qeyri-sabit hava şəraiti şimal-qərb bölgəsində güclü yağışla müşahidə olunub. Leysan bəzi rayonlarda fəsadlara yol açıb, evlərə və təsərrüfat sahələrinə ciddi ziyan dəyib. Güclü yağış Şəki rayonu ərazisindəki Əlican çayda suyun səviyyəsinin qalxmasına səbəb olub. Nəticədə çayın qollarının axdığı suvarma kanallarında daşqın əmələ gəlib. Ərazidəki kəndlərə ciddi ziyan dəyib. Uzun müddət ki, bizim bu kanal təmizlənmir. O təmizlənməməyin nəticəsində də kəndimizdə 4 yerdən kanal yarılıb. Ona görə də təsərrüfatımıza ciddi ziyanlar dəyib. Çox çətinliklə tədarük elədiyim 8-10 tona yaxın buğdam selin altında qalıb. Toyuq düzəm həlak olub. Bağımızın hissəsi lillə örtülübdür. Pəyəmi bastı, təndir damı bastı. Bir tonda taxılda, məsələn, pəyədə taxıl yığmışdım, o da batıbdı. Polumun altı bu saatı ləm sudu, barın banka nə vardı, qış azıqəm oradaydı, hamısı batdı, məhv oldu. Artıq sakinlərə dəyən zərərin miqdarını müəyyən etmək üçün komissiya yaradılıb. Yağan güclü yağış nəticəsində baş verən sel nəticəsində kənd ərazisində 150-yə yaxın evə evin həyətini su basıbdır, zirzəmilərə su daxil olub. Bir neçə evdə taxıla, yığılmış taxıla ciddi ziyanlıq dəyibdir, üzüm bağlarına ziyanlıq dəyibdir. Belə baş verən hadisə barəsində müvafiq orqanlara məlumat verilib, dəymiş ziyanla bağlı araşdırma aparılır. Oğuz rayonunun Bayan və Kərimin kəndlərində də külək və dolu ilə müşahidə olunan leysan yağıb. Güclü yağışlar Biləcəri yalama sahəsinin Zarat dəmiryol stansiyası və Giləzi Zarat mənzilində ciddi fəsadlar yaradıb. İnfrastruktura ciddi ziyan dəyib. Qatarların hərəkətində fasilələr yaranıb. Əraziyə xüsusi texnika və işçi qüvvəsi səfərbər olunub. Fəsadlar qısa zamanda aradan qaldırılıb və yük qatarlarının hərəkəti bərpa edilib. Güclü yağış nəticəsində Göygöl rayonunun Ordubadi, Şəhriyar, Qaçaq Nəbi və Mirzə İbrahimov küçələrində bəzi evləri su basıb. Gəncə regional mərkəzinin işçi qüvvəsi fəsadların aradan qaldırılması işlərinə cavab olunub. Xızıda avtomobil yolları lil palçıq içərisində qalıb. Sel bir nəqliyyat vasitəsini yoldan çıxararaq kənara atıb. Leysan nəticəsində fərdi yaşayış evlərini də su basıb. Leysan, Xızı-Giləzi yolunun Xızı rayonu ərazisindən keçən hissəsində sürüşməyə səbəb olub. Bir neçə avtomobil dərəyə yuvarlanıb. Vətəndaşlar köməksiz vəziyyətdə qalıb. İki qadın dərəyə düşmüş nəqliyyat vasitəsindən çıxarılaraq xilas edilib. Çətin vəziyyətdə qalan digər avtomobillər də təhlükəsiz əraziyə çıxarılıb. Sənan Bəhrəmli, Hacı Ömər İsayev, ATV Xəbər. Qaçaq malçılıq yolu ilə ölkə ərazisinə gətirilən küllü miqdarda narkotik maddənin qanunsuz dövrəyə buraxılmasının qarşısı alınıb. Daxili İşlər Nazirliyi və Dövlət Sərhəd Xidməti əməkdaşlarının birgə əməliyyatı ilə Füzuli rayonunun Qarabağlı kənd ərazisində narkotik maddələrin qanunsuz dövriyyəsini təşkil etməkdə şübhəli bilinən İran vətəndaşı 1980-ci il təvəllüdlü Fərhadi Hüseyn Qul Məhəmməd oğlu saxlanılıb. Ondan 35 kiloqram tərkibli psixotrop maddələrlə zənginləşdirilmiş qurudulmuş marihuana, metamfetamin və 360 ədəd psixotrop tərkibli metadon həbaşkarlanıb. Hüseyn Fərhadi narkotik vasitələri həmyerlisi Nadir adlı şəxslə qabaqcadan əlbir olub razılaşmaqla sərhəd bölgəsində yerləşən Füzuli rayonuna çatdırdığını bildirib. Qeyd edək ki, saxlanılan şəxs narkotikləri bu məqsəd üçün xüsusi hazırlanmış motoparapların vasitəsilə keçirməyə cəhd göstərib, faktla bağlı cinayət işi başlanılıb. Saxlanılan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Paramotor bilən qəldom Azərbaycana nəşə keçirmə. Təxminən 34-35 qədə var idi. Nəşəni Nadir mənə vermişdir ki, Azərbaycana keçirmişdir. Sonra polislər mənə tutdu.
Axtafa rayonunun Sadıqlı kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidmət ərazisində dövlət sərhədini pozaraq Azərbaycandan Gürcüstana keçməyə cəhd göstərən Əlcəzar vətəndaşları Amair Ziyani və Belkatır Muhammed Fodil saxlanılıb. Araşdırma zamanı saxlanılan şəxslərin ölkə ərazisinə rəsmi qaydada gəldiyi, dövlət sərhədini pozaraq Azərbaycandan Gürcüstana, oradansa Avropa ölkələrindən birinə miqrasiya etmək niyyətində olduqları müəyyən edilib. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Oğuz rayonunun Sincan kəndində yerləşən 3 evdən ayrı-ayrı vaxtlarda ümumilikdə 300 kilograma yaxın fındıq oğurlanıb. Hadisənin eyni şəxslər tərəfindən törədildiyi müəyyən edilib. Şübhəli bilinən 3 dost Elnur Usubov, Murad və Dilavər Mikayılovlar saxlanılıb. Onlar ifadələrində əməllərini itiraf edib. Bildiriblər ki, oğurladıqları fındıqları Qəbələ rayonuna apararaq orada satıblar. Əldə etdikləri qazancı isə öz aralarında bölüblər. Dostlarla planlaşdırdıq həyətə girməyi kəndçilərimizin. Gecə girdik həyətdən fındıqları uğradıq. Dostlarım Dilavər, Elnur. Girdik həyətdən uğradıq, bir yerə yığdıq. Elnur öz maşından gəldi. Onun maşında qoyduq, apardıq, qəbələdə satdıq. Oradan əldə etdiyimiz pulu öz aramızda bölüşdürmüş. Gecə saatlarında həm kəndlərimizin həyətinə daxil olub, oradan fındıq uğramışıq. Götürdüyümüz fındığı Elnur'un avtomobilinə yükləyib Qəbələ rayonunda aparıb satmışıq. Satıb əldə etdiyimiz pulu da aramızda bölüşmüşük. İsmayıllı rayonu istiqamətində dağlıq ərazidə köməksiz vəziyyətdə qalan iki gənc alim tapılıb. Elnur Nəciyev və Emil Cəbrayılov artıq təxliyə edilərək İsmayıllıya gətirilib. Onların səhətlərində heç bir problem yoxdur. Qeyd edək ki, alimlər ekspedisiya məqsədi ilə dağlıq əraziyə gediblər. Dumanlı hava səbəbindən onlar yolu azaraq itkin düşüblər. Onların İsmayıllı rayonu istiqamətində dağlıq ərazidə itkin düşməsi ilə bağlı məlumat 112 qaynar xəttinə daxil olub. Məktəbə qəbulla bağlı sistem işləmir və şagirdlərin birinci sinifə qəbulu dayandırılıb. Söhbət Xəzər rayonu Binə qəsəbəsində fəaliyyət göstərən 38 saylı Kəlbəcər məktəbindən gedir. İddia olunur ki, bu ildən məktəbdə ərazidə yaşayan məktəblilər təhsil ala bilməz. Bəs məsələ ilə bağlı aidiyyatı qurum nə deyir? Ətraflı sujetdə. Binə qəsəbəsində yaşayan sakinlər deyir ki, illərlə övladları bu məktəbdə təhsil alıb. Amma bu il fərqli mənzərə ilə qarşılaşıblar. Onlara xəbərdarlıq edilib ki, övladınızı təhsil aldıqları 37 saylı məktəbdən çıxarın və birinci sinifə gedəcək uşaqlarınızı bu məktəbə qəbul edə bilmərik. Bəs nə edək, evimizin yanında məktəb ola-ola hara gedək deyən valideynlərə cavab verilib ki, seçiminiz başqa məktəb olsun. Burada bundan sonra yalnız məcburi köçkün övladları təhsil alacaq. Bundan 5-ci, 6-cı dəfədir gedirəm, gəlirəm, deyirlər sistem bağlıdır. Qaçqın məktəbidir, ona görə iminli qaçqın uşaqları gəlməlidir bu məktəbə. Əlavə uşaq götürmürlər. Binənin bütün məktəblərdə dolu. Mənim bir qızım orada oxuyur deyə, o birisini də ora yazdırmışam. Mənə çünki başqa məktəb sərf eləmir, uzaqdır. Mənə deyirlər ki, get servis tut. Mənim imkanım yoxdur, mən servis tutum. Bizim uşaqlar qalıblar çöldə, qəbul eləmirlər. Hal-hazırda bizim iki dənə uşaq orada oxuyur. Bu problemlə biz rastlaşmamışıq. Bu ildən bu qərar. Bəli, bəli. Məktəb direktorunun iclasda olduğunu deyən pedaqoji kollektiv özlərinin də vəziyyətdən narahat olduqlarını bildirdilər. Müəllim olaraq mən də bunu bir tələb olaraq da istəyirəm. Çünki bu bizim işimizdir, biz kimə dərs deyək. Sistemi də deyiblər 5-ci günə qədər sizə hə yox deyəcək və 5-ci gündə saat 18:00-da sistem bağlanacaq. Şərqi Zəngəzur təhsil idarəmiz bizə söz verdi və bu işi müsbətə doğru həll eləyəcəyini dedi. Hələ ki, problemimiz həll olunmuyor. Məcburi köçkün olmayan, Binə qəsəbəsinin sakini olan şagirdlərin aqibəti necə olacaq? Onlar harda təhsil alacaq? Sualı ilə Elm və Təhsil Nazirliyinə müraciət etdik. Nazirlikdən qeyd olundu ki, onlar bu məsələyə qarışmır. Şərqi Zəngəzur Regional Təhsil İdarəsindən isə bildirildi ki, deyilənlər doğrudur. Bu tədris ilindən etibarən 37 saylı Kəlbəcər tam orta məktəbində yalnız məcburi köçkün övladları təhsil alacaq. Bəs bu vaxta qədər burada oxuyan şagirdlərin taleyi necə olacaq? Məcburi köçkün ailəsindən olmayan uşaqların
Məcburi köçkün məktəblərinə, qəbuluna və yer dəyişməsinə, yalnız yaşadıqları ərazidən ən azı 2 kilometr məsafədə yerli məktəb fəaliyyət göstərmədiyi halda razılıq verilir. Bakı şəhəri 334 nömrəli tam orta məktəb fəaliyyətə başladığı üçün adı çəkilən məktəblərdə yerli şagird qəbulu dayandırılmışdır. 334 nömrəli tam orta məktəb şagird sıxlığının çox olması nəzərə alınaraq qeyd olunan məsələyə yenidən baxılır. Qurumdan vəd verildi ki, sentyabrın 14-nə qədər problem valideyn və şagirdlər xeyrinə həll olunacaq. Ağcəl Əskərli, Ağabala Məmmədzadə, ATV Xəbər. Suraxan rayonundakı bəzi obyektlərdə sudan qanunsuz istifadə halları aşkarlanıb. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyindən verilən məlumata görə Hövsan qəsəbəsi dənizkənarı küçəsində fəaliyyət göstərən bəzi marketlərdə və ərzaq məhsullarının satışı ilə məşğul olan obyektlərdə, Zığ şosesində qum bazarı kimi fəaliyyət göstərən obyektdə sudan qanunsuz istifadə olunduğu müəyyən edilib. Bütün qanunsuz birləşmələr ləğv edilib. Agentlik bir daha vətəndaşların diqqətinə çatdırır ki, öz başına çəkilmiş və sayğacdan kənar xətlər ləğv olunacaq. Bu əməllərə yol verən fiziki və hüquqi şəxslərə qarşı sərt nəzarət tədbirlərinin görülməsi üçün hüquq mühafizə orqanlarına müraciət olunacaq. Səbay rayonu Badamdar qəsəbəsi 3-cü massivdə yaranan antisanitar vəziyyətdən danışacağıq. Böyük bir ərazidə hökm sürən natəmizlik sakinlərin kabusuna çevrilib. Ətraflı sujetdə. Səbayid rayonu Badamdar qəsəbəsi 3-cü massiv adlanan əraziyi. Kadrlardan da məlum olduğu kimi bu qədər tullantı bir günün tullantısı deyil. Yerli sakinlər deyir ki, zibillər illərdir ki, yük maşınları tərəfindən daş karxanasının çalalarına atılır və nəticə göz qarşısındadır. Bir sözlə bura zibil poligonunu xatırladır. Xoş olmayan mənzərənin ətrafına toplaşan sakinlər deyir ki, sizin yarım saat dayana bilmədiyiniz ərazi bizim həyat tərzimizi əks etdirir. Buradan gələn qoxu mənzərə ilə səhərimizi açıb axşamımızı bağlayırıq. Bu zülmü bizə yaşadanları isə nə tutan var, nə də görən. Çünki gecə saatlarında naməlum şəxslər zibilləri atdıqdan sonra qaçıb yoxa çıxırlar. Bir də görsən, saat 3-də, mən durub saat 3-də hansı maşına deyim ki, bura tökmə. Mən çıxanacan, qaçır gedir. Yolumun ağzına can tökmüşdüm, mən getirdim texnikanı təmizlətdirdim. Mən çölə çıxa bilmirdim, qaçıb gedmişdim rayona. Niyə görə? İfonət yiyindən. İllərdir burada yaşayıram, bu vəziyyət elə çoxdandır belədir ki, antisanitariya vəziyyətdir, iydən qoxudan burada dayanmaq olmur. Yük maşınları gətirib zibilləri tökür bura, yayda lapda iyi qoxu əlindən dayanmaq olmur burada, məhliyə çıxmaq olmur. Problemlə bağlı Badamdar bələdiyyəsinə müraciət etdi. Bu ərazi sanki illərlə təmizlənmir demişdi ki, bələdiyyə sədri Təzəxan Məmmədov dedi ki, biz buranı demək olar ki, hər gün hissə-hissə təmizləyirik. Ərazi böyük olduğu üçün çox vaxt tələb eləyir. Amma tullantıların qarşısında kəsmək olduqca çətindir. Çünki ərazi nəzarətsizdir. Buna görə də tullantı atanların kimliyini müəyyənləşdirmək olduqca çətindir. Amma onların arasında yerli sakinlər də var. Bəs niyə ərazidə zibil qutuları yoxdur sualına gəlincə, qeyd olundu ki, daş karxanasının ətrafı olduqca böyükdür. Digər tərəfdən işləməyən karxana ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciətlər olunub. Bəlkə onların köməkliyi ilə ərazidə səliqə səhman yaratmaq olar deyə bələdiyyə sədri cavab verdi. Məhəmməd Hacızadə, Rahib Səfərov, ATV Xəbər. Avqustun 30-da Kiyevə raket zərbələri endirilib, zərərsizləşdirilən raketlərin qalıqlarının yaratdığı dağıntılar nəticəsində 2 nəfər həlak olub, 1 nəfər xəsarət alıb. Şəhər hərbi administrasiyasının rəhbəri Sergey Popko bildirib ki, Kiyevə yazdan bəri belə güclü hücum olmayıb. Rusiya pilotsuz təyyarələr və raketlərdən istifadə etməklə kütləvi birləşmiş hücum həyata keçirib. Rusiya qoşunları əvvəlcə zərbə puallarından istifadə edib, ardınca raketlər buraxılıb. Popko bildirib ki, hava hücumundan müdafiə qüvvələri düşmənin 20-dən çox hədəfini məhv edib. Bu arada Rusiyanın Pskov vilayətində hərbi aerodromda pilotsuz təyyarənin hücumu nəticəsində təyyarələr, neft anbarı və hərbi hissə məhv edilib. Bu barədə vilayətin qubernatoru məlumat verib. Qabonda hərbi çevriliş baş verib. Bir qrup yüksək rütbəli hərbiçi Qabon 24 telekanalında çıxış edərək Mərkəzi Afrika ölkəsinə rəhbərliyi ələ aldığını açıqlayıb. Hərbiçilər bildirib ki, hökumətin parlamentin seçki komissiyasının fəaliyyəti qadağan edilir. Bu, Qabon seçki komissiyasının prezidenti Əli Bongonun 3-cü dəfə prezident seçkisində qalib gəldiyini elan etməsindən dərhal sonra baş verib.
Üsyançılar səs vermənin nəticələrini tanımayacaqlarını bildiriblər. Hazırda paytaxt Libreville-də atışma səsləri eşidilir. Yeri gəlmişkən, Prezident Əli Bongo Ondimba da ev dustaqlığına salınıb. Bu barədə Dövlət Televiziyası məlumat verir. Prezident Əli Bongo Ondimba ailəsi ilə birgə və həkimlərin nəzarəti altında ev dustaqlığındadır. Bildirilir ki, dövlət başçısının oğullarından biri dövlətə xəyanətə görə həbs edilib. Kanadanın Saskatchewan əyalətindəki keçmiş Beauval Hindu məktəbinin ərazisində 79 uşaq, o cümlədən 14 körpənin dəfn edildiyi kütləvi məzarlıq tapılıb. English River First Nation adlı Hindu qəbiləsinin rəhbəri Jenny Wolver mətbuat konferansında bu rəqəmlərin son olmadığını bildirib. Yerli hindulardan ibarət qrup axtarışa 2 il əvvəl 2021-ci ilin avqustunda başlayıb. Bizi nə gözlədiyindən və nə tapacağımızdan əmin deyildik, lakin biz zorla ingilis məktəblərinə göndərilən və bir daha evlərinə qayıtmayan uşaqların taliyi ilə bağlı nəsillər boyu paylaşılan hekayələri bilirdik deyə Wolverin qeyd edib. O, məzarlıqların tapılmasının faciəli keçmişi uzun və çətin bir səyahətin başlanğıcı olduğunu söyləyib. Qeyd edək ki, English River First Nation rezervasiyası Saskatchewan əyalətinin şimalında yerləşir. 1860-cı ildə orada açılan Beauval Hindu internat məktəbi 1969-cu ilə qədər Roma Katolik Missiyası tərəfindən idarə olunub. 1983-cü ildə bu təhsil ocağı rəsmi olaraq bağlanıb. Şübhəli məzarların tapılması məktəbdə baş verən ilk faciə deyil. 1927-ci ildə burada baş verən yanğında 19 oğlan və bir müəllim həlak olub. 2013-cü ildə məktəbin keçmiş rəhbəri 1959-1967-ci illərdə oğlanlara qarşı zorakılıqda təqsirli bilinərək azadlıqdan məhrum edilib. Türkiyə Cümhuriyyətinin yaranmasının 100-cü il dönümü münasibəti ilə paytaxt Ankarada ilk dəfə dünyanın ən böyük aerokosmik və texnologiya festivalı Teknofest keçirilir. Festivalda Azərbaycanın Laçın hücum təyyarəsi nümayiş etdirilir. Müdafiə sənayesində olduğu kimi digər sahələrdə də lider olmalıyıq. Bu sözləri Teknofestin açılışında Türkiyənin Baykar şirkətinin texniki direktoru Səlcuk Bayraqdar deyib. Yaklaşık 1,5 sənə öncə icra kurulumuzda Cumhuriyetimizin 100. yılını taşlandırmak için 3 büyük şehrimiz olan İstanbul, Ankara ve İzmir'de Teknofest düzenleme kararı aldık. İstanbul'daki Teknofest'te 2,5 milyondan fazla ziyaretçi ağırlayarak kendi rekorumuzu kırdık. Şimdi de yiğit ruhlu Seymenlerin diyarı Anadolu'nun kalbi başkent Ankara'da sizlerle birlikteyiz. Səlcuq Bayraqdar Qarabağ zəfərindən sonra Bakıda təşkil edilən möhtəşəm Teknofesti xatırladı. Qeyd edib ki, Bakıda yenidən Teknofest keçirməyə hazırıq. Yeri gəlmişkən, Ankara Festivalında Azərbaycanda təmsil olunur. Tədbirdə Azərbaycana məxsus Su-25ML hücum təyyarəsi də nümayiş etdirilir. Laçın adı verilən təyyarənin hissələri Azərbaycan tərəfindən təmin olunub. Təyyarə Türkiyədə modernizə edilib. Dünyanın ən böyük aviasiya, kosmos və texnologiya festivalı 5 gün davam edəcək. Festival çərçivəsində mükafatlı texnologiya yarışları, təşəbbüs proqramları, hava şovları, marifləndirici seminarlar, sərgilər, səhnə oyunları, uşaqlar üçün xüsusi uçuş təcrübələri keçiriləcək. Teknofest 2023 Ankara'da. Bu şəkildə ayrılıyorlar. F-16 nasıl bir dönüş yaptı öyle? Teknofest klassiki olan hava nümayişləri bu ildə səmanı bəzəyəcək. Türk ulduzları səmada öz məharətlərini göstərəcək. Qeyd edək ki, milli texnologiyaları inkişaf etdirməyi hədəfləyən Teknofest 2018-ci ildən keçirilir. Nigar Əhmədova, Mələyin Qılablı, ATV Xəbər. Bugün Türkiyədə Zəfər Bayramı və Silahlı Qüvvələr Günüdür. Milli bayram münasibəti ilə Bakıda Türk Şəhidliyi abidəsi ziyarət olunub. Şəhidlərin ruhu yad edilib, Azərbaycan və Türkiyənin dövlət himnləri səsləndirilib. Sonra Şəhidlər Xiyabanı ziyarət edilib, Əbədi Məşəl abidəsinin önünə əkil qoyulub. Türkiyənin ölkəmizdəki səfiri Cahid Bağçı Türk əsgərlərinin qəhrəmanlığından danışıb, Zəfər gününün əhəmiyyətini qeyd edib. ...101 yıl önce tarihe altın harflerle yazılan büyük zaferden aldığımız ilham ve cesaretle ülkemiz için
daha müreffeh bir geleceğin inşası için mücadelemize kararlılıkla devam edeceğiz. Azerbaycan'ın her bir köşesinde şehadet mertebesine erişmiş sizler ile Kurtuluş Savaşı'nda vatan uğruna canlarını seve seve feda eden şehitlerimizi ve ülkemiz ile Azerbaycan'ın tüm şehitlerini bir kez daha rahmet ve minnetle anıyor, manevi huzurunuzda saygıyla eğiliyoruz. Aziz ruhlarınız şad olsun. Kontaktın Ayna Sultanova mağazasından PlayStation alan müştəri Şişqoşa kampaniyasında elektromobil udub. Ətraflı sujetdə. Kontakt mağazalar şəbəkəsinin ən sevilən, ən sevindirən və 10 minləri qazandıran Şişqoşa kampaniyasında növbəti elektromobil. Araz supermarketlər şəbəkəsində endirimlər zəng çalır. Yeni tədris ilinə Araz'ın bu möhtəşəm kampaniyası ilə hazırlaşmaq şansını qaçırmayın. Yurdumuzun doğma marketi Araz supermarketlər şəbəkəsi öz müştərilərinə yeni fürsətlər yaradır. Hər zaman yüksək keyfiyyətli məhsullar təqdim edən Araz bu dəfə endirimlər zəng çalır kampaniyasına başlayıb. Avqustun 31-dən sentyabrın 27-sinə dək davam edəcək kampaniyada 1282 çeşiddə olan 380 adlı məhsulu endirimdən əldə edə bilərsiniz. Endirimlər zəng çalır kampaniyası qarşıdakı bir ay ərzində davam edəcək. Müştərilərimiz müxtəlif çeşiddə, müxtəlif adda qida və qeyri-qida məhsullarını 50% dək endirimlərlə və çox sərfəli qiymətlərlə əldə edə bilərlər. Eyni zamanda müştərilərimiz alış-veriş edərkən, kassada ödəniş edərkən öz müştəri kartlarını və mobil telefonlarında Araz mobil tətbiqlərini kassirə təqdim etməklə etdikləri hər 10 manatlıq alış-verişə 2% kəşbək qazana bilərlər. Kampaniyadan yeni tədris ilinə hazırlaşanlar da yararlana bilər. Məktəb ləvazimatları da çox sərfəli qiymətə təklif olunur. Fürsəti dəyərləndirib məktəb alış-verişinizi Arazdan edə bilərsiniz. Araz supermarketlər şəbəkəsi dəyərli müştərilərini endirimlər zəng çalır kampaniyasından yararlanmağa çağırır. Siz harda, Araz orada. Belə hörmətli tamaşaçılar, bugünə çatdıracağımız xəbərlər bunlar idi. Siz isə ölkədə və dünyada baş verən ən son hadisələri ATV Xəbərdə izləməyə davam edin. Sağ olun, salamat qalın.